Salam əziz izləyicilər. Mən Əbülfət müəllim, milli qəhrəman mübariz Ağakərim oğlu İbrahimovun adını yaşadan mübarizlər cəmiyyətinin təsisçi və direktoru. Milli qəhrəman mübariz Ağakərim oğlu İbrahimov 1988-ci ilin fevral ayının 7-sində Beləsivar rayonunun Əliyabad kəndində anadan olmuşdur. Xidmətdən artıq olaraq gizli rütbəsində ordumuzda qulluq etmişdir. O, heç cür torpağımızın erməni vandalları tərəfindən işğalı ilə barışa bilmirdi. 2010-cu il 18-ci iyun Tərtər istiqamətində qeyri-bərabər gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Ölümündən sonra Azərbaycan Respublikasının prezidenti tərəfindən milli qəhrəman adı verilmişdir. Allah rəhmət eləsin. Qəbri nurla dolsun. Bundan sonra 2019-cu il 5 aprel mən milli qəhrəmanımızın adını yaşadan mübarizlər cəmiyyətini təsis etdim. Bu cəmiyyəti təsis etməkdə məqsədim o olub ki, milli qəhrəmanımızı indiki və gələcək nəsillə tanıtdırmaq, indiki və gələcək nəsli mübariz ruhda tərbiyələndirmək olub. Bu niyyətlə mən bu cəmiyyəti təsis etmişəm. Bugün 5 aprel 2021-ci il bu cəmiyyəti yaratdığım günün 2-ci il dönümüdür. 2 ildir bu cəmiyyətin yaranmasından keçir. 700-ə qədər bu cəmiyyətin üzvü vardır. Bu cəmiyyətin nəzdində Türkün Fəxri qəzeti və Məğlub Edilməz jurnalını da təsis etmişəm. Bugün mən bizim 2 illik bu cəmiyyətin yaranması münasibəti ilə bütün milli qəhrəmanın adını yaşadan mübarizlər cəmiyyətinin yaranması günü münasibəti ilə bütün cəmiyyət üzvlərini, Türkün Fəxri qəzeti və Məğlub Edilməz jurnalın üzvlərini təbrik edirəm. Onlara can sağlığı, uzun ömür və həyatda yeni-yeni yüksəlişlər arzu edirəm. Allah hamıza kömək olsun. Mübarizlər cəmiyyəti həmişə uğurlu, gözəl və irəli gedən bir cəmiyyət olmalıdır. Odur ki, siz mənim arxamda dayaq olun, mənə kömək olun. Bu cəmiyyəti daha da irəliyə aparaq. Allah hamımızdan razı olsun. Yenə sizin hamınızı təbrik edirəm. Günə gün olsun, nəinki 2 illik qismət olsa gələcək nəsilə bu cəmiyyətin yaranmasının 100 illikini də qeyd etsinlər gələcək nəsil. Sağ olun, minnətdaram, hamıza minnətdaram, sağ olun.